Salam Retro Əmlak Agentliyi izləyiciləri. Sizə Masazırda Yeni Bakı yaşayış kompleksinə çox yaxın bir məsafədə 3 sot torpaq sahəsində inşa edilmiş 4 otaqlı, səliqəli, zövqlə təmir olunmuş həyət evini təqdim edirəm. Kifayət qədər geniş həyət yanı sahəsi qalıb evin. Çox gözəl bir havası təmiz olan bir ərazidə yerləşir. Ev 4 otaqdan ibarətdir. Qoşa daşla tikilib. Ərazidə bütün kommunikasiya var. Qaz, işıq, su, kanalizasiya. Evin çıxarışı var. Torpağın da evin çıxarışı var. İpoteka yararlıdır. Tam yaşayışlı bir sahədir. 10 daş kürsüdə tikilib. Zirzəmidə rahatlıqla gəzmək olur. Sadə, səliqəli, zövqlə təmir olunmuş bir həyət evidir. Daxil olur o evin içərisinə. Dəhliz, sanitar qovşaq. İsti polla təchiz olunur. Kollektor sistemidir. Bütün otaqların ayrı-ayrılıqda istilik sistemi çəkilib. Bura mətbəxidir. Bütün infrastruktura yaxın bir ərazidə yerləşir. Məktəb, bağça, dayanacaq, marketlər şəbəkəsi. Bura qonaq otağıdır. Kifayət qədər geniş və rahat qonaq otağı var. Bura birinci böyük yataq otağıdır. Bura uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Dəyərli izləyicilərim, çox səliqəli, çox səliqəli zövqlə təmir olunmuş bir həyət evidir. Burada üçüncü yataq otağıdır. Sanitar qovşağı. Eyniliklə isti pola təchiz olunub. Bir daha qeyd edim. Torpağın da evin də çıxarışı var. Evin ölçüləri 12 metrənin 9.80-dir. Ətraflı məlumatı telefon vasitəsilə əldə edə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.